Salam xanımlar. Xanımlar, deməli mən ərzaqın bir çox məhsullarından istifadə edirəm. Şampunlarını çox bəyənirəm. Sonra yağ çöz, banyo vici, duş gelləri çox hoşuma gəlir. Biz onlardan həmişə öz evimizdə istifadə edirik. Bu dəfə qərara gəldim ki, mən oradan sıvı əl köpüyü alım və indi onu sizə nümayiş etdirəcəm ki, bu məndə necə alınır və necə hazırlayıram, sonra necə istifadə edəcəm. Deməli, biz götürürük bu köpüyü. Bundan bir xörək qaşığı, ərsaqın özəlliyi və onun müsbət cəhətlərindən biri də odur ki, burada məhsullar əsasən konsentrədir. Bunları durulaşdırmaq lazımdır. Bu da ona görə məhsulun çox qənaət olmasına gətirib çıxardır. Yəni ki, biz bu məhsuldan bir xeyli istifadə eləmiş oluruq. Bunu qoyuruq kənara. Bundan sonra bunun üzərinə soya əlavə edirik və bu qabı suyla doldururuq. Açanda iyisi çok hoşuma geldi. Güzel, hoşa gelen bir yer malikti. Çok güzeldi. El sabunum kurtarmıştı. Elva bir iyisi var. Ona göre bundan işletmeye kararına geldim. Hele ki çok güzel bir müşahede edirəm. Bunu koyandan sonra biz bunu çalkalayırıq. Çalkalayırıq. Tamamıyla çok güzel. Bakın bir xörək kaşığından bu kadar demeli bir məhlul əmələ gəlir 500 milli. Və biz bundan əl köpüğü olarak bir xeyir istifadə edəcəyik. İndi fikirləşin görün ki bu kadar demeli məhluldan biz nə qədər istifadə edəcəyik. İstifadə eləmiş olacağıq. Baxın belə bir köpükdür. Çox qəşəng, iyisi çox gözəldir. Deməli, bu yaxımlılığı, yuyuculuq qabiliyyəti. Sonra penaların ən böyük özelliklerinden biri de odur ki, bunlar geliler kimi elde çox qalmırlar. Geli vurursan elə, mesela çünkü diğer şirketlerin el sabunlarını deyildi, bunu yu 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 getmək bilmir. Ancak bu eli deməli, təmizləyəndən sonra artık bunu asanlıqla suda yuyursan təmizlənir və el tertəmiz olur. İyisinə de ki söz yoxdur.